Samux sakini Şəmkirdə silsilə oğurluqlar törədib. Qarətçi rayonun Şiştəpə və Seyfəli kəndlərində nə az, nə çox düz 10 mənzili qarət edib. Həmin şəxs hətta qarət etdiyi evlərdən birində 5 gün gecələyərək əməlicə istirahət edib. Elfaq Süleymanov dekabr ayının 21-dən başlayaraq Şəmkirin Şiştəpə kəndində müxtəlif evlərdə oğurluq cinayəti törədib. Sözü gedən kənddə 7 mənzili qarət edən çağırılmamış qonaq mənzillərdən birində heç kimin olmadığını gördükdə orada gecələməkdən belə çəkinməyib. Şahin Nəbiyevin evində 5 gecə qalan Süleymanov fevral ayının 21-nədək Şiştəpə və Seyfəli kəndlərində ümumilikdə 10 evə qanunsuz daxil olub. Şəmkir rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində əvvəllər cinayət məcəlləsi müxtəlif maddələrlə məhkum olunmuş. Samux rayon sakini Elfaq Süleymanov əvvəlcədən məqsəd yönlü şəkildə işləmək məqsədi ilə Rusiyaya getmiş və hal-hazırda oradan yaşayan Şiştəpə kənd sakinlərinin evinə girmiş və oradan oğurluq etmişdi. Elfaq Süleymanovun daxil olduğu mənzildə əsas hədəfi pul, qızıl, zinət və digər qiymətli əşyaları özünküləşdirmək olub. Süleymanov bu minvalla daxil olduğu bəzi mənzildə istədiyini tapa bilsə də, arzusunun Çin olmadığı ünvanlarla da qarşılaşıb. Saxlanılan şəxs Elfaq Süleymanov əməllərini etiraf edərək deyib ki, əhalisinin çoxu Rusiyada olduğuna görə, gəldim Şiştəpədə bir boş evdə qaldım. 5 gün ərzində 7 evə bir-bir girdim. Bir evdən qızıl apardım. Onu da aparıb satmışam. Elfaq Süleymanovun əməllərindən zərər çəkənlərin sayının artacağı istisna edilmir. Şəmkir rayon polis şöbəsinə bu istiqamətdə araşdırmalar davam etdirilir. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat istintaq tədbirləri nəticəsində müəyyən olunmuşdur ki, əvvəllər cinayət məcəlləsinin müxtəlif maddələrlə məhkum olunmuş Samux rayon sakini Elfaq Süleymanov əvvəlcədən məqsədi yönlü şəkildə işləmək məqsədi ilə Rusiya Federasiyasına getmiş və hal-hazıradək orada yaşayan Şəmkir rayonu Şiştəpəkənd sakinlərinin evlərində yaşayış olmamasını istifadə edərək məhz həmin evlərə qanunsuz daxil olmaqla ümumilikdə 10 evdən müxtəlif növ qızıl zinət və məişət əşyalarını gizli talayıb oğurlamışdır. Oğurlanmış həmin əşyaların müəyyən qismi tərəfindən maddi sübut kimi götürülmüşdür. Əhalisinin çoxu da Rusiyada olduğuna görə gəldim, keçdim Şiştəpə kəndinə. Bir evdə, boş evdə qaldım. 5 gün ərzində 7 evə bir-bir girmişəm. Bir evdən qızıl zinət əşyası aparmışam. Onu da aparıb gedib satmışam.